Əziz Güləş həvəskarları, bugün tələbələrimizlə Güləş texnikalarını nümayiş etdirəcək. İdmançıları sizə təqdim edirəm. İltimas Baxşızadə, yığma komandanın üzvüdür. Elvar Nəhmədzadə, o da yığma komandanın üzvüdür. Bugün həm 2 xallıq fəndlər, həm də 4 xallıq fəndlər. Yəni, stoykada, yuxarı vəziyyətdə texnikalar nümayiş etdirəcək. Buyurun, birinci 2 xallıqlardan başlayırsınız. Güləşə güləşə. Çıxadan çıxaldı bunları. Fırlanırsa qoluna keçərək yarın. Sen koluna boyun tutursan buraya gelir sana burada. Getir arkama. Açık olur, çek. Kolunu yiye, koltuğumu uzak. İstədiyimiz fəndlər 4 xallıq fəndlər olacaq. İstədiyimiz fəndlər 2 xallıq fəndləridir. İstədiyimiz fəndlər olacaq 4 xallıq. Bütün 4 xallıqları nümayiş etdirirlər. Gələsə, güləşə gəl. Tartışdırsan, kəlisən üstü verəndə. Allah. O bidro fəndlidir. Adıma. Otur, otur, otur. Otur, otur, otur. Verəndə başını aldım, 3 ver. Sen gitmesin. Allah'ım.
Fincan. Öp fincan. Ebro. Beş pasak kadar. Hele ki yemeği. Ondan sonra iyi. Beni boktan bura sok elemeydi. Ulan olsun. Eğilme olmalı. Ulan. Çağırdım. Oradan atsan girsen beynine. Güleş, ayağa bak kabağa. Güleş, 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 güleş. Tam reklere çalış. Hop! Yapışı. Başını çevir. Başını çevir. Yaş, hala. Şimdi betçüke girsin. Betçüke düzgün girsin, düzgün de tutuyorsun. At! Bak bu koltuktan düzdü, bu koltuktan. Biraz ama koltuk düştemiş yani. Ne yapalım? Al. Bir de gip, kuzum eğilir, ayağını atır. Sen boynu bol. Buradan. Buradan tut ve geleceksin. Ha, karas. Kısa soy kadar kal. Ayağını atan git buradan. Karas. Bırak. Bırak. Bırakırsan. Güleşirsen, ayağını atın boynu fırlamasın. Güleş. Tamam. Hop. Allah. Yaxşı. Al. Şimdi kolu bir durum. Rəqib əlini atır bu uzunluğa güləşir. Əlini atır bu kolunu yırmaq istəyir. El var burdan tutur. Qazı çıxardı burdan bir durum yiyir. Güleş, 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 güleş. Kolunu yığır sen. Tamam, kolunu yığır ha. Kolunu yığır. Hop! Şen. Güleş, güleş. Şen. Ne menitsin, değirmem sen. Dəyirman fəndi, kolunu yığırsan, vurursan qabağıla, qabağıla vuranda rəqib dikələcək. Rəqib dikələ, onu vurursan. Kim verin? Yolun, kim verin? Sənsin rəqibi var ha, vurursan qolunu. Bu yükləməlisən, bu qaldırır özünü. Qaldırır, qaldırmalıdır. Qaldırır, qaldırır. Buradan girib vurursan. Elə? Kaldırmağını gözle, takmağını gözle. Sır, ala, vur. Ala. Geçen. Bir daha telesme, telesme. Güle, özle sıkı kolunu. Aha. Şimdi perivot eləyirsiniz. Kolunu başa. Perivot eləyəcəksən, geçsən avradmıya, oradan avradmıya. Kolları başa. Nəfəs almaq lazımdır. Güləşdə yanma olmaz, nəfəs almaq lazımdır. Güləş partlamaq lazımdır. Düzgün nəfəs, oksigeni çatdırmaq lazımdır. Gəlir. Fervor, geçsən abdabıya. İmkan yaradı, kaldı. Al. Bir də.
diqqəti baş başına tərəf düşür. Amrətə. Axmağa tələsmə. Tələs, qaldır bıçağı. Gəl, bu tələsmə, tələsmə lazım. Verim o dilə. Tələs, qaldır, qaldır tərəf. Gəzdir, gəzdir, gəzdir. At şu başına tərəf bax. At. Gel de sen gel. Kaldır. Teres. Gelsin, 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 gelsin. Başlama. At bunu. Oblağı boşal. Helali bu kadar. Gel bu. Helali bu kadar. Gələn videolarımızda daha da gözəl fəndləri, texnikaları, taktik, güləşdə əsas taktikalar lazımdır, əks fənd lazımdır, onları inşallah görsədərsiniz. Sağ olun.